Ermənistanın Azərbaycanın Tovuz bölgəsinə həyata keçirdiyi hücumu şiddətlə qınayırıq. Hücumu dəf edərkən şəhid olan Azərbaycanlı qardaşlarımıza Allahdan rəhmət, yaralılara təcili şəfa, qardaş Azərbaycan xalqına başsağlığı diləyirik. Bu sözləri Türkiyənin Müdafiə Naziri Hulusi Akar Azərbaycan-Ermənistan sərhədində baş verən hadisələrə münasibət bildirərkən deyib. Ukrayna və Moldova hökumətləri də bu münaqişədə Azərbaycanın yanında olduqlarını bildiriblər. Moldova Xarici İşlər Nazirliyindən verilən açıqlamada bildirilib ki, son günlər silahlı toqquşmaların baş verdiyi və insan ölümlərinə səbəb olan Azərbaycan-Ermənistan sərhədindəki hadisələri narahatlıqla izləyir. Moldova münaqişənin beynəlxalq səviyyədə tanınmış sərhədləri daxilində Azərbaycanın suverenliyinə və ərazi bütövlüyünə hörmət əsasında sülh yolu ilə həll olunmasının tərəfdarıdır. Ukrayna Ali Radasının deputatları da erməni təxribatını pisləyən bəyanatla çıxış edib. Ölən Azərbaycan əskərlərinin ailələrinə və yaxınlarına dərin hüzünlə başsağlığı verdik deyə bəyanatda deyilir. Üzvlər Azərbaycanın ərazi bütövlüyünün toxunulmazlığının tərəfdarı olduqlarını vurğulayıblar. Beynəlxalq Qızıl Xaç Komitəsi də cəbhədəki gərgin vəziyyətlə əlaqədar narahatdır. Qurum həmin ərazilərdə yaşayan mülki əhali üçün əlavə risklərin yaranması və onların dolanışıq vasitələrinə çıxış imkanlarına təsir göstərməsi səbəbiylə narahatlığını ifadə edib. Ermənilərin sonuncu təxribatları Azərbaycan Milli Məclisinin də gündəmindədir. Parlamentin spikeri Sahibə Qafarova bununla bağlı Türk Dilli Dövlətlərin Parlament Assambleyası, Parlamentlər Arası İttifaq, MDB Parlament Assambleyası Şurası, Avropa Şurası Parlament Assambleyası, ATƏT Parlament Assambleyası, İslam Əməkdaşlıq Təşkilatı Parlament Məclisi, Asiya Parlament Assambleyası, Avropa Parlamentinin rəhbərlərinə müraciətlə ünvanlayıb. Müraciətlərdə vurğulanır ki, Ermənistanın bu təxribatçı hərəkətlərə məhz bütün beynəlxalq ictimaiyyət COVID-19 pandemiyasına qarşı mübarizə apardığı bir vaxtda yol vermişdi. Dolayısıyla Ermənistan atəşkəs rejimini bu cür davamlı şəkildə pozmaqla göstərir ki, BMT baş katibinin COVID-19 ilə bağlı qlobal miqyaslı atəşkəs çağırışına dəstək verməsi sadəcə riyakarlıqdır. Nərmin Aydınqızı, Baku TV.